5 il can koydum. 5 il getdim, torpağımın məsəlçün azad olmağında döyüşmüşəm. Mərhum prezidentimiz Heydər Əliyev, Allah rəhmət eləsin. 2 dəqiqə knişka verdim. Vallahi knişkanın bu dəqiqə heç birisi işləmir burada. Kanalımıza müraciət edən Səbirabad rayonu Şəhriyar kənd sakini Arif Mirzəyev bildirir ki, onun 57 sot çıxarışla pay torpaq sahəsi olsa da, bir ildir bələdiyyə ona torpaq vermir. Qeyd edir ki, əşin sahəsindən istifadə edə bilmədiyi üçün ailəsini maddi cəhətdən təmin edə bilmir. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənərək yardım istəyir. Mən sizə müraciətim bələdiyyə torpaqlarındandır. Əvvələ sizə mən çatdırmaq istəyirəm ki, kətdə məsələn, belə bələdiyyə torpaqları ola-ola, fakt ola-ola biz gedirik məsəlisini deyirəm ki, 57 sot torpağım var mənim. Yəni çıxarışla özləri çıxardıb 57 sot torpaq. 5 dənə də ailə üzvüm var. 80 manatda pensiya alıram. Yəni siz özünüz verdiyiniz qanunlu pensiyadır bu. 80 manat pensiya ilə qəti etsin mənim bu kommunal xərcimin qazını ödəmir. Qazın pulu bilir. Yəni sözü gözəl bilirsiniz da bunu. Bütün məmurlar da bilir. Gedirəm, məsələn, mən bundan başqa şey istəmirəm. Demirəm ki, gəl cibində, məsələn, cibindən mənə 10 manat, 5 manat pul ver. Bəzilər kimi 250 manatlıq mənə kart ver. Mən də istəyirəm ki, alın təri ilə, yəni bu balalarımı böyüdüm başa çatdırım. Mənə haram mal lazımdır. Mən bu il uzağı 5 aydan sonra mən oğluma əsgər yol, məsələn, əsgər yola sallam. Mənim oğlumun 15 kilo çəkisi var. Pekanın neçə kilo çəkisi var? Gəlin qoyun tərəciyə, oğlumu da Pekanı da qoyun tərəziyə. Gör, Pekan mənim oğlumdan, Pekan silahı mənim oğlumun ağırdır. Niyə görə? Qida yoxdur. Dolanışıq zəifdir. Dolanışıq zəif olanda uşaq da zəif olmalıdır. Mən artıq cənədə xahiş edirəm. Mən çox bir dəfə efirə çıxdım, sizə müraciət elədim. Yəni, Allah köməkdə olsun. Məsələn, sizə müraciətdən sonra məşğulluq müdürlüyü Xəqanı müəllim gətdi mənə 22 dəyə keçib verdi. 2 litrlik süt sağacaqdım hər keçidən. Valla onun süt yeri yox idi o keçiləri. Nəyin ki 2 litr süt verəm? Budur, dövləti aldatmaq budur. Dövləti aldatmaq, prezidenti aldatmaq budur. Bunun axırı gedib uçuruma düşür. Mənim kimi vətəndaşlar, heç veteranlığı qoyuram qırağa. Mən veteran deyirəm, ağır bir vətəndaşam. Acından ölməliyəm mən. Qırağa Azərbaycanda yaşayır. Nəfər ola bilir, bir yumruqatda mən bir rəşdim. 5 il can qoydum. 5 il getdim, torpağımın məsəlçün azad olmağında döyüşmüşəm 93-dən 97-yə kimi. Mərhum prezidentimiz Heydər Əliyev, Allah ona rəhmət eləsin. 2 dəqiqə knişka verin mənə. Vallahi knişkanın bu dəqiqə heç birisi işləmir burada. Kimə göstərim, heç knişkaya baxan yoxdur. Niyə görə? Bunu niyə verirlər mənə? 57 sot torpağım var, bələdiyyə mənə torpaq. Bir ildir mənə süründürür ki, sən mən torpağa bir önləri gedmişik. Kənd icrası çağırıb bələdiyyə nümayəndəsin, bələdiyyə müdürün ki, bu veteranı niyə incidirsən belə filan, deyir mən ona hardan verim torba. Məsələ ilə bağlı Səbirabad rayon Şəhriyar kənd bələdiyyəsi ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, kənd ərazisində olan torpaqlar vətəndaşlara icarə müqaviləsi əsasında verilir və hazırda həmin şəxslərin istifadəsindədir. Mirzəyev Arif Tətxan oğlunun şikayətinə cavab onu bildirə bilərəm ki, Şəhriyar kəndində bələdiyyə torpaqları hamısı vətəndaşlar icarəsi əsasında istifadə olunur. Vaxtı bitmiş bələdiyyə torpaqlarının hərraz yolu ilə Mirzəyev Arif Tətxan oğluna verilməsində köməkli göstəriləcək.